الله أعبد مخلصا له ديني. Çox təəssüf olsun. Ehtimam göstərmirlər. Elə bil ki, faydalı elm öyrənmək artıq bir şeydir və yaxud aşağı bir şeydir. Amma baxırsan ki, yemək, içmək, gəzmək, oynamaq, futbol, voleybol, ticarət, bazar, hamısına nə edirlər? Ömürlərini sərf edirlər. Pul qazanmağa, işləməyə, futbol oynamağa və s. və ilaxıra, ov, balıq və s. hamısına bütün ömürlərini sərf edirlər, vaxt ayırırlar. Amma ahirətdə olan qurtuluşlarına, onların üzərinə vacib olan məsələyə, elm öyrənməyə dizini yerə qoyub, müəllim qarşısında elm tələb etməyə görürsən ki, zahidlik eləyirlər, vaxt ayıra bilmirlər. Deyəndə ki, qardaş, dərs var, dərsə gəlin, dərsə qulaq asın, deyirlər, axı, vaxtım yoxdur, işim var və yaxud yorulmuşam və yaxud cürbəcür üzrlər gətirirlər. Yəni, bilin ki, bu vacib olan məsələləri öyrənmək vacibdir. Yəni, sən burada vaxtım yoxdur deməklə üzr gətirə bilməzsən. Bu məsələləri tərk eləməklə günah qazanırsan. Bəziləri də elə bil ki, elə ancaq bir hansısa məsələ bilməyəcəm, zəng eləyəcəm, hansısa tələbədən, elm tələbəsindən soruşacam, bunun hökmü nədir? Sən necə ki, namaz qılmaq vacibdir, namazı tərk eləyəndə günah qazanırsan, oruç tutmaq vacibdir, zəkat vacibdir, bunları da öyrənmək, oturub öyrənmək, elmin tələb eləmək nədir? Vacibdir. Tərk eləyərsənsə, neynirsən, günah qazanırsan. Çox təəssüf olsun. Elmə ehtimam, elm almağa rəğbət azalıb qardaşların arasında. Ona görə də fikir verin ki, hər dalğalar gələndə bir qismi aparır. Hər dalğa gələndə bir qismi aparır. Niyə? Əvvəldə zikr olunduğu üçün. Çünki elmi, ehtiqadı, əqidəsi elm üzərində, sabit dəlil üzərində, Quran və sünnədən olan, rasix dəlil üzərində, köklü, əsaslı dəlil üzərində qurmayıb ehtiqadın. Özü də əhlüsünlə olsa, sələfi olsa, o da elə qardaşlardan eşidib, oradan buradan eşidib, dəvət ediblər, iman gətirib, ondan sonra nə edir? Öz işi ilə məşğuldur. Dünyaya başın qarışdırıb, başın qatıb. Ona görə də sələflər deyiblər ki, ey Adəm oğlu, evladı deyir. Ey Adəm evladı, necə ki, hikmətdə gəlib ki, ey Adəm evladı, dünyanla ahirətini satın al ki, ikisini də qazanasan. Ahirətinlə dünyanı alma ki, ikisini də ucuzasan. Sələflərdən gəlib ki, ey insan, ey müsəlman, ey Adəm evladı, sənin həm ahirətindən payın var, həm də dünyandan payın var. Ahirətdən olan payından başda ki, ikisini də qazanasan, dünyada sənin üçün düzəlsin. Ahirətdən olan payından başda ki, dünyada sənin üçün düzəlsin. Dünyadan olan payından başlama ki, ikisini də zay eləsən. Fikir vermək lazımdır bu məsələlərə. Yəni, niyə görə zikr olunur ki, bu vacibdir? Çünki tərk edən bunu nədir? Cəzaya layiqdir. Yəni, hansı məsələlərdir ki, o məsələləri bizə öyrənmək vacibdir. Oturub onu öyrənməliyik, tələb etməliyik elmini, vaxtımızı ayırmalıyıq. Və bilin ki, bu Allah üçün ayrılan vaxtın hər saniyəsinə, hər dəqiqəsinə, hər saniyəsinə, hər nəfəsiniz aldıqda əzr qazanırsınız. Allah subhanahu wa ta'ala daha da yaxınlaşırsınız.